أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun güneşə və onun saçdığı şəfəqə. And olsun ondan sonra zühur edən aya. And olsun güneşi açıqlığa çıxardan gündüzə. And olsun güneşi bürüyən geciyə. And olsun göyə və onu qurana. And olsun yerə və onu döşəyənə. And olsun nəfsə və onu yaradıb kamilləşdirənə. Ona günahları və Allahdan qorxmağı təlqin edənə. Nəfsini günahdan təmizləyən uğur qazanmışdır. Onu günaha batıran isə ziyana uğramışdır. Səmud qövbü öz azğınlığı üzündən Allahın elçisini təkzib etdi. Onların ən bədbəxti dəvəni kəsməyə qalxdıqda Allahın elçisi onlara dedi, Allahın bu dişi dəvəsinə toxunmayın və onun su içməsinə mane olmayın. Onlar isə Peyğəmbəri yalançı sayıb dəvənin diz vətərini kəsdilər. Onların Rəbbi də bu günahlarına görə onların hamısını qırıb yerlə yeksan etdi. Allah günahkarlara etdiyinin nəticəsindən çəkinməz.